Çok sağ ol. Belə tərifdən sonra heç qorxuram, danışa bilməyəm. Deyir, ey nam-i to behtərin səradas, bi nam-i to nam-i kim dünən baz. Bizim bugünkü məclis, hansı otaq mənə zəng elədi, Bismillah'la Qurama ayələrinə başlayan bir məclisdir. Allahın evində qurulmuş Qudxud üstündə bayram münasibəti ilə gözəl bir məclis. Hacı Sultan mənə zəng elədi və bizi dostlara zəng eləyib, Hacı Tərəfə, Hacı Əliyə, Hacı Məmmədəliyə, bizim Hacı Hənfiyə və imkanı olanlar gəliblər. Mən çox sevinirəm ki, yaxın dostlarımla bugün burada sizin bu gözəl məclisdə iştirak edirəm. Və Xızır dində bayramının iştirakçılarından biriyəm. Xızır peyğəmbər haqqında məlumat çox azdır. Rəvayətlərdə gəlib bizə çatıb. Xızır peyğəmbəri bəzi alimlər peyğəmbər hesab edirlər, bəziləri övliyadan Allahın vəlisi sevib seçdiyi bəndələrdən biri hesab edirlər. Xızır onun ləqəbidir. Xızır Peyğəmbərin əsl adı Yuşar, Yuşar adında gedir. Onun özündə də həyat mənası var və Xızır sözünün özündə də Xızır yaşıllıq mənası var. Yaşıllıq da həyat, dirilik, bahar deməkdir. Ona görə də ilk çərşənbə axşamından keçən bu üçüncü gündə yəni, birinci çərşən başlamından üç gün keçib, Hacı Sultanın artıq torpağı boyandığı, bahar təravətinin hiss olunduğu, artıq gözlərində bar gətirən buludun yığıldığı bir vaxtda belə gözəl məclis çağırması çox təqdirə layiq bir hadisədir və bizim baharımızın gəlməsinə rəmzi şəkildə xidmət edən bir mərasımdır. Xızır Peyğəmbər və yaxud Övliya Allah-u Teala'nın kitabında, Quranda Hz. Musa ilə onun səfər yollaşdığını bilirsiniz. Allah-u Teala Peyğəmbərlərinə belə göstərir ki, Peyğəmbər Allah-u Teala'dan vəhy aldığı şeyi bilər. Allah-u Teala'nın ilmi sonsuzdur. Allahın ilmini heç yerə tamamilə qavraya bilməz. Bunun üçün bir olmaq halı Qur'an-ı Kerimdə Xızırla Hz. Musa'nın əhvalatını, yəni Qur'anda verilən hər bir ayənin öz böyük mənası var. İnsanlara sübut etmək üçün ki, hətta Peyğəmbər gərək özünə məğrur olmasın. Allahın ilmi sonsuzdur. Bu ilmə hak edəmək mümkün deyil. Ona görə də bizim Peyğəmbərimiz Rəsul-i Əkrəm sallallahu aleyhi və aleyhi və səlləm deyir ki, mən də sizin kimi bir bəşərəm, mən də sizin kimi bir insan, vəhiy məsələlərində mən sizdən fərqləyəm. Xəndək məsələsini bilirsiniz, Xəndək müharibəsini Səlman-ı Farisi gəlib Peyğəmbər başqa bir müharibə üsulunu təklif eləmişdi. Səlman-ı Farisinin böyük hərbi təcrübəsi var idi. Və gəlib Peyğəmbərin zoruna buyurdu ki, ya Rəsulullah, sizin seçdiyiniz bu müharibə üsulu vəhimədir, yoxsa sizin öz fikrinizdir? Rəsul-i Əkrəm buyurdu ki, bu mənim öz fikrimdir. Onda Səlman-ı Farisi təklif elədi xəndək üsulu. Və Peyğəmbər Əleyhissalam bu üsulu seçdi, İslam ordusu da burada qalib gəldi. Yəni, Allah-u Teala Qur'anda Xızır Peyğəmbərlə, Musa Peyğəmbərin, Hz. Musa'nın əhvalatını gətirməklə bizə, biz ümmətə çatdırmaq istəyir ki, heç kəs öz elmi ilə məğrur ola bilməz. İnnə fəvqə kulli ziyyəlmin alimə. Hər bilənin üstündə bir bilən də var. Gerək heç vaxt döşüə döyüb elminlə məğrur olmayasın. Elmin sonu Allah'tır. Allah'ın qeyb xəzinələri sonsuzdur. Peyğəmbərə nə vəhiy edirsə, Allah-u Teala
peygamber onu bilir. Ve bizim peygamberler yüzünün başı Hazreti Resul-i Ekrem sallallahu aleyhi ve sellem de öz hadislerinde buna işaret ediyor. Yani demek istiyorum ki Hazreti Hızır'ın ehvalatındaki Musa peygambere o üç meselenin bahtini zahmetini açtı. Allah Teala gösterir ki her bir ilmin zahiri ve bir de bahtini var. İlm ehli çok vakit zahirle kesilir. Fakna, burada dediler ki alimler genç şairimiz dedi ki faktlara müracaat edildiler. Ona göre alemin fikri dakik olur. Dünyevi fikirlerde ama ilahi fikirde tekçe ilim kifayet edilir. Çünkü Allah dergahı tekçe ilmin hasil ettiği bir dergah değil. Burada gerek kalp olsun. Ona göre bayağı gene o Mehmet-i Şefai'nin şehrinde değil ki aşıklar için kuşarlık bir deflettir. Aşık gerek eşk-i ilahiden mest olsun. Aşık ayrı olsa demek o gafildir. Aşık gerek eşk-i ilahiden mest olsun. Ürefa denizine başvursun. Onda ilahi deryadan gövherler sapmalar. Tekçe ilimle kifayetlenmek olmaz. Değil ki bir emel ilimle ancak kesinen cahildir. Bir emel ilimle ancak kesinen cahildir. Çünkü hepsi ruh cananı okur, kamildir. Canan ruhunu okumayan kamil olabilmez. Okumakla kişi arif mi olur? Allah Allah! Tek okumadan arif olmak olmaz. Merifet ayrı şey değil, ayrı şey. Merifet Allah dergahından verilen bir nimettir. Okumakla kişi arif mi olur? Allah Allah! Men erefsir de her kim ki girir, arif değildir. Men arefe Rabbahu, fakat arefe, men arefe nefsehu, fakat arefe Rabbahu. Resul-i Ekrem'in hadisine işaret edilir. Tekse okumadan alim olmak olar. Ama arif olmak olmaz. Arif, alimden de değerlidir. Hem ilmi, hem de merifet özünde. Hazreti Hızır böyle bir şahsiyet. Hazreti Hızır'da hem zahir mi var idi, ve ondan da güçlü batin ilmi var. Buna işaret edilir. Kimiz batinde yedir seyir, kimiz zahirde, kiminin menzili derya, kiminin sahildir. Elimle hükmeleyen, ancak bu ilmi faktlara sızlanan yeri sahildir. Sahilden oturup deryaya bakır. İlahi deryadan yedir sebep. O ancak elimden şişir. Ama o adam ki hem ilim var onda, hem arifdir, hem de alimdir, bak onun meskeni dergadır. Kimi batinde eder seyir, kimi zahirde, kiminin meskeni derya, kiminin sahildir. Merifet ola gerektir kişide. Ey canım, cahilin başı göğe erse yine cahildir. Göğe de değilse başı cahilin, eğer batin ilminden haber yoksa, eşk-i ilahiye boğuşabilirse, o dervişhane ehval-i ruhiyye girebilmirse, bu evet cahildir. Buna alim diyerler ama arif demezler. Hazreti Hızır böyle bir şahsiyet. İlmin mahiyetine, hadiselerin tekse zahirine yok, onların batilidir ki Hazreti Musa'ya, Ullazim Peygamber'e, Allah-u Teala'nın 5-6 sevip seçtiği en büyük peygamberlerden, Ullazim peygamberlerden birine hadiselerin dahili mahiyetini izah etti. Peygamber'e, Ullazim peygamber'e, şeriat sahibi olan bir peygamber'e, Tevrat gibi bir kitabın gönderildiği şahse ilimle subut edilmek çok zevkliymiş. Bunu Allah-u Teala bu gücü kime vermişti? Hazreti Hızır'a, çünkü batin ediyor. Ve batin ilmi de Allah-u Teala'nın sevip seçtiği bendelerine, hem peygamber olabilir o, övriya olabilir, Allah'ın sevip seçtiği emel salih bir mümin insan olabilir. Ona göre Peygamber Aleyhisselam hadis-i şeriflerinin birinde buyurur ki, اِنَّ لِلْقُرْآنِ بَقْنًا وَلِبَقْنِهِ بَقْنًا حَتَّى
سبعة كتاب قرآن كريم بالباطن var. Onun da bir batını var. Ondan dolayı da yetti batını var. Bak, alimler özlerini bunun için öldürürler, böyle alimler. Arifler mi alimler? Yani tek şekere giren bu alim yok. Allah'ın merhamet deryasından ilm-i lebunniden pay almış alimler batın alemine koşup bundan behremen olmak istiyor. Bak hani o Mevlana Molevi bunu nezme çekir Mesnevi'de diyor ki her bir kodran ra medon ki zahirist zir zahir batini bes kahirist sen öyle bilme ki buranın sözleriyle zahirden ibarettir. O zahirin altında bir batın var canı çekilir. Zir zahir batini bes kahirist زیر آن باطن یکی بطن سوم او باطنین altında bir باطن de var. Onun da altında üçüncü باطن var. زیر آن بطن یکی بطن سوم که در او گردد خرد ها جمله بوم او باطن ده بطن ağırlar çaşar heyretler var. Onlar tarafı gidebilmez. Kur'an-ı Kerim'in üçüncü batininden sonra hiç kes gidebilmez. Betne çarom. Betne çarom. Hud nebi eskes nebid. Betne çarom. Hud nebi eskes nebid. Coz hudayi bin nezir bin nebid. Dördüncü batinde peygamberler de vermez. Nedir bu kıyametin vakti? O batinle gelirsin. Dördüncü batinde hatta peygamberler de, yani Allah neyi verir peygamberlere rahimen, onu bilen peygamber. Dördüncü batini peygamberler de bilmez, Allah Ta'ala'dan la şerike leh, tayi, beraberi olmayan Allah Ta'ala'dan başka o batini hiç kesin. Mesela bu dördüncü batini, onlara yetti, üç batinde var yetti batini. Mevlevi Peygamber Aleyhisselam'ın bu hepsini nezme çekir. Zahir-i Kur'an, toz-i Kur'an ey peser, zahir mebin. O, sen Kur'an'ın ancak zahirini görme. Dîf Adem râ nebînet, coz çekin. Çünkü şeytan da ancak insanın zahirini gördü. İnsanın batinini görmediği için ona ne demedi? Secdelemedi Allah-u Teala'nın emri yerine yetirmedi. Çünkü şeytan insanın zahirini görürdü. Zahirden ölçme girdi ki ben ottan yaratmışsam onu torpardan, palçıktan yaratmışsam ot torpağı yandırır, ondan kuvvetlidir. Ben ona neden secde ediyorum? İnsanın batinine haber yok. Kur'an-ı Kerim'de ancak zahirine uyup batinine uymamak, batinine haberi olmamak bak böyle bir insani getirip vaziyete çıkartabilir. Toz-i Kur'an, ey peser zahir mebin, dir adem ra nebinet coz çekin. Nakş-i Kur'an, zahir-i Kur'an çö nakş-i ademist. Kur'an'ın zahiri insanın zahiri içindir. Sümidi, eti, oyi, kumi, beden ezaları. Ki nubuşeş zahir o, can işlemiz. Ki onun bedeni bellidir ama ruhi, dahili insana bellidir. Ruh Allah'ın emri alemindendir. Merdra seksal emmu halihu yekseri mu'yi nebinet halihu. İnsanın oğlu, kızı, atası, anası, emisi, dayısı oyuna yüz bir yerde yaşayar ama dahiline haber olmaz. Ne olsun atası? Nedir oraya yönelikesi? Allah'ın İçeride ol, Allah'u alimun bizzati sudur. Yüreklerde olanları, kalplerde olanları bilen kimdir? Peygamber Aleyhisselam'dır, ona müracaatte, Kur'an-ı Kerim'de Peygamber Aleyhisselam'a deyilir ki sen onların kelime şehadetiyle Müslüman olduklarını bilirsen. Kalben onların Müslüman olmaları da Allah bilir. Çünkü kalpleri okuyan Allah'tır. Allah Teala Hızır Peygamber'e mehz bu gafiyet.
öz dahili Allah'ın merhameti elbi sonsuzdur. Peygamberlere çok büyük mevam vermişti. Peygamber veyahut evliya sahibi olan Hazreti Hızır'a öz elin deryasından necə ki Asad ibn Bəxriyaya o kudreti verdi ki bilgisiz təxdiri neynədi bir göz qırpımında gətirdi. Bu kudreti vermişdir Allah-u Teala. Süleyman özü peygamber idi. Gətirəm də doğrudur. Sual vermiş kim gətirəm? Biri dedi, nə bilim, mən iki dəqiqə gətirirəm. Biri dedi, Asim ibn Bəxriya, o da Allahın övliyalarından biriydi. Həzrət Süleymanın vəziriydi. Dedi, bir göz qırpımındayıq. Allahın qüdrətindən, yəni Allah Teala hər peyğəmbərinə əyyən möcüzələr verir və qeyb aləmindən bir başqasına bəxş etmədiyi, əta etmədiyi şey o üstünədir. Peyğəmbərlər də onunla ümmətlə təmasda bulunurlar. Bax, sözüm ondadır ki, bayanı qeyd elədiyimiz Xıdır zində Allah-u Teala Xızır Peygamberi, Yuşa Peygamberi, bax, bu batin müqamiyyəti vermişdi. Ona görə Həzrəti Xızır deyəndə biz batin evini, batin aləmi, insanın dərini aləmi, Allah-u Teala'nın o aləmdə, o aləmi oxumaq qabiliyyətini vermiş olduğu böyük bir şəxsiyyət haqqında düşünürük. Və eyni zamanda giriliş Xızır Peygamber həm də qəriblərin səhrada, çöldə çarəsiz bulunan, çətinlikdə bulunan, çıxış yolu tapa bilməyən, ümitsizliyə qapıldığı anda Allah-u Teala onun üçün zahir elədiyi bir bəndədir. Ən çətin anlarda görsən ki, Xızır Peygamber bizim nağıllarımızda, dastanlarımızda, xalq rivayətlərində ən çətinə düşən insanın qarşısında Allah-u Teala əlbəttə, əməli salih insandır. Yəni, kimdir günah və bəndə üçün olmazdır. Əməli salih bir insandır. Allah-u Teala'nın ona rəhmi varsa, hər adam üçün zahir olmazdır. Allah-u Teala onun üçün Xızır Peygamber orada feyda edir. Xızır Peygamber öz batini elminlə, Allah'ın ona bəxş etdiyi, lədunlu elminlə o çətin vəziyyətdən ona çıxış yolu göstərir. Bax, belədir. Böyük zatın bayramına yaşmışıq biz. Ona görə də Hacı Sultan'a teşekkürler ki bizim hamımızı bu güzel bayrama yazıp ve biz burada güzel dostlarımızla görüşürük. Zorna kendi bizim en sevdiğim kendilerimizden biridir. Çok güzel bulacaktır. Çok güzel buradan büyük ziyalılar, büyük alimler, büyük şairler, büyük senet ehli, senetimizin büyük nümayendeleri, ince senetimizin, musibimizin, səhnə sənətimizin çox böyük nümayəndələri buradan çıxıb və çox gözəl möminləri var bu kəndin. Biz Hacı Sultanın sayəsinə gəlib ildə 3-4 dəfə sizi ziyarət edirik. Sizdən feyziyyat olurub, bəhrəmənd olub gedirik. Ona görə də bugünkü məclisin də savabı Hacıya düşür və biz ona bu işə görə təşəkkür edirik. Və bu bahar bayramında Doğruz bayramı hələ qalıb qabardadır, amma bu baharın ilk o rəmzi, təraveti, qoxusu gələn bir bayramda bu gözəl məsciddə, Allahın evində sizin hamınızın bura yığışmağınız doğrudan da insanda çox gözəl bir əhval ruhu yaradır. Allahın evi həm ibadət yeridir, həm də ev uzaqdır. Bir daha göstərir ki, İslam dini ibadətlə yanaşıb bilinib, elmi də insan üçün vacib bilir. Talab-ül ilmi, fəridva. Elm öyrənmək, borcdur. Qadın üçün də kişi üçün Allah-u Teala burada fərq qoymur. Və eyni zamanda göstərir ki, bizim məscidlərimiz, bizim camilərimiz təkcə ibadət yeri deyil, eyni zamanda elmi öyrənmək üçün xalqın adətini, ənənələrini yaşatmaq üçün, xalqın gözəl mərasimlərini yaşatmaq üçün də olan bir yerdir. Bax, bu Zona məscidində, bu Məşəd Qərib məscidində bu illərdən bəri qurulan tədbirlər və eyni zamanda bugünkü tədbirdə dinimizin bu gözəl xüsusiyyətini təcəssüm etdirən bir hadisədir. Ona görə də sizin hamınızdan təşəkkür edirəm ki,
Siz bak bu güzel adetleri, güzel halk bayramları, dini bayramlarımız öz yerinde. Dini bayramlarımızı biz geçirdik. Halkımızın unutulmuş bayramlarını, dedim adet ve enhenelerimizi ki, o Sovet vakti ateizm təbliğatı nöqteyi nəzərində olar yoksa unutturmuşdular, elimizden almışdılar. Bak siz bunu ihya edirsiniz. Cemaati yığırsınız bura. Halkın o yattan çıkmış güzel merasimlerini canlandırıp tezeden gençlerimize bunu kıracağım onlara. Bunun da sağ olası da çalır. Allah Teala sizin imanınızı kâmil etsin. Ve bunun da savabı sizin nameyi əmalınızda yazılır. Elbette bizim günahımız, günahsız insan yoktur. Ama biz bir şey arzayınız ki Allah Teala bizim günahımızdan geçer inşallah. Bunu neye göre geçer? O da uzak diyeceğim sizin için. Bir ki çok günahane ma behem piçi dent bor dent ve mizane emel senci dent bir şey seni kessin. Günahı ma bud verir ma rabi muhabbeti Ali bəxşəndə. Elə ki, bizim hamımızı yıxdılar əməl dəftərlərimizi, əməllərimizi, günahlarımızı bir-birinin yanına düzdülər. Əlbəttə, qiyamət görməyə gedir söhbət. Apardılar onu əməl tərəzəsində çəkdilər. Bizim günahlarımız hamısından çox gəldi. Amma qəlbimizdə Əli məhəbbət olduğu üçün bizi o məhəbbətlə günahlarımızı bağışladılar. Ve biz de o mehabbet ümidiyle günahlarımızın bağışlanmasına eminik. Çünkü ben bilirim ki hamının kalbinde Ali mehabbeti, Aleyhisselam'ın mehabbeti var, Eyyime Yatar mehabbeti var ve bazen de belki onunla ilgili o mehabbeti arkaya olup günah dedik. Eləməsək daha yaxşı olar. Yəni, hər ki, o uşaq kimi uşaq atasını arxaya olur ki, bir şey olsa dayım gəlib məni qutaracaq, bir şey olsa əmim gəlib məni qutaracaq, biz də əyinlə yatarımıza, çox gözəl deyil, marabi muhəbbəti əli bəxşindən. Biz də o məhəbbətin gücünü arxaya olur, bəzən hər ki, onu deyib, şurulu deyib. İnşallah Allah Teala keçər günahımızda, əzərdənin məhəbbətini inşallah. Bir daha mən sizi bu gözəl bayram münasibəti ilə təbrik edirəm. Hacı Sultanın gözəl Hidayət yolu kitabı çıxıb və başqa bir kitabı da çıxıb. O münasibətlə də həm Hacı Sultanı, həm də Sultanı sevənləri, Hacı Sultan bizim hamısı sevimlidir. Biz onu çox istəyirik. Mən kəsəndə böyle deyib demişdim çıxışımda, kitabda da çıxıb, mənim o. Ön sözümle əlavə keçən verdiyim çıxış da orada verilir. Allah Teala Hacı Sultana xoş saatında yarandığı üçün hər şey verir. Gözəl ilm, gözəl zahir, gözəl sima, təbişir, din elmi, xoş xasiyyət, gülər düz və həddindən artıq qılıq. Helim deyirlər bana. Bak ona göre Allah Teala'nın her adama verir. Çok büyük alim olur diyorsan ki helim olur. Allah Teala hiçbir şey eskiyemdi Fatih Sultan'la. Her şeyi verir. Helmi de, helmi de, her bir şeyi de, gözelliği de, güler düz de, var hansı insanda birleşen de, insan kamilleşir. Fatih Sultan böyle bir adamdı. Ve o kitaplara göre de ben azim tebrik edirem. Hacı yorulmaz bilmeyen bizim tədqiqatçımızdır ve o yazdığım ön sözü de yorulmaz tədqiqatçı adını koymuşam. Bu Hacı'nın layiqli haqqıdır. Yani bu sərlövbədə ünvanda hiç bir şişirme yoktur. Hacı bizim yorulmaz bilmeyen tədqiqatçımız gecesini gündüzüne katan, Allah koysa onun sözü okuyarsınız, görersiniz. Ve ona göre de elində büyük müəffəqiyyətlərə nail olan alimimizdir. Özel bizim din xadimimizdir. Din ve ilmi birleştiren, onu gündelik hayatında tecessüm ettiren ve ortaya mehsul koyan adam. Aynası iştir kişinin. Lafe bakılmaz, şahsin görünür rütbeyi ekil eserinde. Sağ olun.
Fakat Sultan Hamid sukut ettiren bir alimdir. Bir daha ben sizin hamınızı bağırma basa bir kardeş gibi. Hamınızı öpürem. Biz sizin mümin kardeşim, siz müminler benim kardeşim. Ve bu kendi yerlerime dostlarımdan çok şalar. 2500 var yakın diyecek. Onların da bundan. Bak Hacı Terakir, Hacı Mehmet Ali, Hacı Ali, Hacı Halife. Ve burada Kette Rahmet'e giden var. Çok adam gelecekti bugün bura. Bir sebep var ki gelebilmezler. Biz de gözlerimizi göstereyim. Ona göre hamın adından ben sizin hamınıza teşekkür ediyorum. Bu zorla kendinin bu mümin zamanına. Kenar yerden gelen konaklarımızla, Şeroğlu başka şeklerinden, Azerbaycan'ın muhtelif bölgelerinden, bu güzel meclise Hıdır Zinde gibi bir büyük peygamberin yahut evliyanın hiçbir dertli yoktu. Allah'ın sevinç içtiği benlerin güzel bayramına, Aziz Sultan'ın iki kitabının çıktığı güzel merasime, Bahar Bayramı'nın ilk renzi anına torpağın oyandığı, canlandığı bir günde kurulmuş, bar getiren buğduğun topalaştığı bir günde yarıştığımız bu güzel münasebetten hamınızı salamlıyorum. Allah Teala size can sağlığı versin. Bahar gibi hemişe ehval ruhu yeriz, tez olsun, ter olsun, sağlamlığımız yaşlı olsun, imanımız kamil olsun. Ve selamu aleyküm ve rahmetullahi ve berekatuhu.